dayı. Ay maşallah olsun. Albalıda sənə bir dənə ceyran Dostlar, tapmışam. şəhərə- Albalı 2-də bu ceyran Bu ceyran başqa satılır. ceyrandır. Deməli Nihatın arxası Pajarniyə çox yaxın. Şəhərə gedən marşrut, marşrut xəttindən xəttinə yaxın. üçüncü evdir dostlar. Yaxın yox, üçüncü ev. Geniş 5 sota yaxın ərazidə, uzunu görün nə boydadır. Bax belə geniş həyəti də var. Ay əxi, gözəldir ha. Ətrafı da dostlar hamısı villalardır. Çox gözəl evlərin əhatəsində yerləşir. Turan, Sənəd də ki evin nədir? Kupça. içərisini çək. Hə, dostlar, deməli, bax burada belə bir yeri də var. Ətraf hamısı gözəl evlərdən ibarətdir. 4 otaqlı evdir. Bax belə Turan. Çək gəl balkonu bir da dənə. var. Balkonu da var. Dostlar, daxil olduq. Burada belə hər halda bunun mətbəxdir. Tam mərdəkan stilli evdir, içi dolunub. Burada belə qonaq otağıdır. Bu da bunun geniş yataq otaqları. Altı üstü beton şəxsi tikili, özü üçün çox keyfiyyətli tikir. Burada sanitar qovşağıdır. Bura yataq otağıdır. Bu da yataq. Hər otağın da arxasında geniş yeri var. İçi də dolub, çornukatı olunub. Bütün kommunal xəttləri yanındadır. Hətta bəlkə də çəkilib də. Yəni əsas odur kupçadır. Ən bahalı materiallardan istifadə olunub. Qiymət olaraq 110 min manat. Yenə də müştəriyə yaxşı endirim olacaq inşallah. 050 756 00 47 Takibat Frey yazın. Dostlar bir daha təkrar çəkim ki, həqiqətən də ev o belə can alır.